Öyrənmək isteyen hər kəsə salam. Siz bu gün Teacher Visalənin kanalında 18.09.2020-ci ildə bəzi ölkələrdə 11-ci sinif üçün keçirilmiş buraxılış imtahanında ingilis dilindən istifadə olmuş test tapşırıqlarının asan dildə izahını görəcəksiniz. Özünüzü sınamaq üçün əvvəlcə videonu dayandırıb test tapşırıqlarını işləyib, sonra isə izahlara qulaq asa bilərsiniz. Əfəlcə ilk testimizin izahına qulaq asaq. Choose a correct conjunction, düzgün bağlayıcını seçin. Bağlayıcı testində əsas etməli olduğumuz hissə cümləni tərcümə etməkdir və bu cümlənin hansı budaq cümlə olduğunu təyin etməkdir. The manager ask, menecer soruşur. I have met George, mən George-u görmüşəm. Menecer soruşur nəyi? Demək bu tamamlıq budaq cümləsidir. Tamamlıq budaq cümləsində ikinci tərəfdə hansı iftikası yoxdursa və ya hansı söz yoxdursa onun əvəzinə Həmin sözü əvəz edən bağlayıcıdan istifadə olunur. 1-ci cümləmizdə ask felindən sonra və ask interest what to not tipli feillərdən sonra zətf işlətmək olmaz. Ona görə də burada 3-cü variantı çıxırıq. Və 2-ci tərəfdə I have met George, mən George-u görmüşəm. İndiki bitmiş zaman olduğu üçün, yəni have met, deməli when-lə well indiki bitmiş zaman işlətmək olmaz. Demək cavab olur 1 və 4 if və whether. Onda qeyd etdim ki, if tamamlıq budaq cümləsində "əgər" mənasında deyil, "mı-mi" mənasında işlənir. Tərcümə edək: The manager asks if I have met George. Menecer məndən soruşdu ki, George-u görmüşəmmi? Və ya whether eyni bağlayıcıdır və eyni tərcümədə istifadə olunur. İkinci testimizdə yenə bağlayıcı mövzusudur. Yenə ask felindən sonra zərf işlətmək olmaz. Ə birinci və ikinci forma düzdür, cümlə quruluşu düzdür. John asked John soruşdu if və ya whether I had joined the meeting men isə qoşulmuşam mı? Lakin burada 4-cü cümlədə, yəni 4-cü verilən variantımızda düzdür, çünki mən icazə nə vaxt qoşulmuşam tipli cümlə qurmaq olar. John mənə icazə nə vaxt qoşulduğumu soruşdu. Demək, 4-də yazmaq doğrudur. İndi isə 3-cü testimizə baxırıq. Choose a correct interrogative words. Düzgün sual sözünü seçin. Sual sözlərini işlətmək üçün əvəzici cümlənin e, quruluşuna baxırıq. Baxdığımız kimi of e, nöqtələrdən sonra of e, verlik və of ilə birləşmə əmələ gətirən, of sözəni ilə birləşmə əmələ gətirən hansı sual sözlərimiz var? Əvəlcə ona baxaq. E, how much və how many ofla birləşmə əmələ gətirir. How long of işlətmək olmaz. Which of işlətmək olar və what of işlətmək olmaz. İndi isə nəyə baxırıq? Of-dan sonraki ismimiz sayılmayan isimdir, yəni duz sayılmayan isimdir. Deməli how many of işlətmək olmaz. Ona görə cavab olur 1. how much of nə qədər duz və ya which of salt hansı duz. Və bu cümləmizdə much sayılmayan isimlərlə işləndiyi üçün salt ilə işdə nə bilər? Which isə of ilə birləşmə mələgətərkən özündən sonra həm sayılan, həm, həm sayılmayan işlənə bilər və bu zaman tərcüməsi hansı mənasındadır. İndi isə 4-cü testimizə baxırıq. Choose a correct preposition, düzgün söz önlüyünü seçin. Düzgün söz önlüyünü seçmək üçün əvvəlcə cümləmizi tərcümə etməliyik. Do you speak any other foreign language? English. E, sən başqa xarici dildə danışır, danışırsan? İngilis dili verilib burada və burada e, tərcümədən anladığımız qədər İngilis dilindən başqa xarici hər hansı bir xarici dildə danışırsam ona görə cavab olur D variantı. İngilis dili ilə uyğun gəlmir. "bisaid" tərcüməsi tərəf deməkdir, uyğun gəlmir. İngilis dili üçün "for" B variantı uyğun gəlmir, əzvel isə mənaça yenə uyğun gəlmir. İndi isə 5-ci testimizə baxırıq. "Choose a correct form of the verb". Həmişə şey yadınızda saxlayın, "form of verb" felin forması deməkdir. Yəni felin məsdər, e, gerund və ya past e, participle və past participle formasıdır və bu tipli testləri işləyərkən cümlədə zaman formalarını çıxmaq lazımdır. Yəni A variantındakı comes indiki sadə zamandır. A variantı, B variantı, D variantı və C variantlarını işlətmək olar və e, digər ipuclarımıza diqqət yetirmək üçün cümləni oxuyaq. Everybody was surprised by my Hər kəs təəccübləndi mənim yadımızda saxlayırıq, by yiyəliyəvəzlikdir və yiyəliyəvəzliyindən sonra hər zaman feilin gerund forması işlənir. Ona görə cavab olur D variantı. Hər kəs mənim gəlməyimə təəccübləndi. Burada A variantını işlətmək olmaz, çünki yiyəliyəvəzliyindən sonra feilin adı forması işlənmir. Yiyəliyəvəzliklərindən sonra feilin məsdər forması və Past perfect forması işlədilmir. E variantı isə zamanı idi çıxdı, cavab oldu D variantı. Onu da qeyd etdim ki, gerund işlənmə xüsusiyyətlərində gerund yəriyəvəzliklərindən yiyəlik yəri halından e, before, after, when və while bağlayıcılarından sonra işlənə bilən formadır və mək kimi tərcümə olunur. İndi isə 6-cı testimizə baxırıq. Yenə choose the correct preposition düzgün sözünlüyünü seçin. Sözün mövzusunu işləyə bilmək üçün yenə bir az cümləmizi tərcümə edirik. It is very important me to learn it. Bunu öyrənmək vacibdir. Me mənə, yəni mənim üçün. Demək mənaça cavab olur. E variantı mənim üçün vacibdir. İndi isə 7-ci testimizə baxırıq. Variantlardan gördüyümüz qədər bu ə, adjective, yəni sifət mövzusudur. Cümləmizdə zən var və zən hər zaman özündən əvvəl müqayisə forması, yəni sifətin müqayisə formasını istəyən bir sözdür. Və bu zaman testdə bütün formaları diqqətlə baxırıq, variantlara baxırıq. A variantı cold sadə, B variantı more cold müqayisə formasındadır, amma cold bir hecalı söz olduğu üçün more qəbul etməz. C variantı the coldest üstünlük dərəcəsidir və bu yanlışdır. D variantı colder e, düzgündür, daha soyuq deməkdir. E variantində isə much cold işlənib, yadımızda saxlayırıq. Much müqayisə düzəltmir. Muchdan sonra müqayisə dərəcəsi işlənməli idi. Yəni bu bu cümlədə much colder işlənsə variant düz ola bilərdi. Demək, cavab olur D variantı. Tərcüməyə baxırıq. Winter is colder than autumn in Baku. Bakıda qış payızdan daha soyuqdur. İndi isə 8-ci testimizin izahına baxırıq. Choose the correct exclamatory sentence. Düzgün nida cümləsini seçin. Nida cümlələrini seçmək üçün əvvəlcə cümləmizdə nida formalarının, nida cümlələrinin formalarına baxmaq lazımdır. Onu qeyd edim ki, nida cümlələri 2 formada olur: what və how vasitəsilə düzənlər. What öz quruluşuna görə, what-dan sonra isim və sifətin birləşməsi, sonra isə mübtəda xəbər. How da isə how-dan sonra sifət və ya zərf, sonra isə mübtəda xəbər işlənir. Bu testimizdə baxmalı olduğumuz hissə nədir? What-dan sonra isimlə sifətin birləşməsi gəlib, lakin children cəm olduğu üçün what-dan sonra e an article işlətmək olmaz. B variantında what talkative children nə söhbətçi uşaqlardır? are z yox they are olmalı idi. Ona görə b variantı yanlışdır. C variantında how talkative children they are. How-dan sonra isimlə sifətin birləşməsi yox. How-dan sonra sadəcə e, sifət və ya zəf gəlməli idi. Deməli, burada children işlətmək olmaz. D variantında what talkative they are. Artıq burada e, what yox, how işlənməli idi, çünki Whatdan sonra isimlə sifətin birləşməsi gəlir. Burada sifət gəlib, lakin isim gəlməyib. Deməli D variantı yanlışdır. E variantında What talkative children they are. Onlar necə də söhbətçi uşaqladılar. Whatdan sonra isimlə sifətin birləşməsi, sonra isə mübtəda xəbər gəlir. Demək E variantı doğrudur. İndi isə 9-cu testimizə baxırıq. Variantlardan gördüyümüz qədər bu quantifiers, yəni miqdar bildirən sözlər testidir. Bu təsdiq etdirmək üçün ikinci istəmizdə, yəni nöqtələrdən sonra verilmiş sözə baxaraq, such saylan və cəmdə qoyulmuş isimdir. Ona görə də, 4-cü e, cümləmizdə, 4-cü formamızda little olmaz, çünki only a little-dan sonra saylan isim gəlməlidir. 2-ci formamızda such-dan sonra many, much, few, little işlətmək olmaz. 2-ci cümləmizə gedirik. Onu da qeyd etdim ki, saç sözündən sonra little balaca mənasında işlənə bilər. 1. so many sorts of soup düzdür. Elə çox formalarda sup sup bu quruluş düzdür. 3. only a few yalnız az formada, yəni az quruluşda few only few işlətmək olar və 5. too many işlətmək olar. Deməli cavab olur 1, 3 və 5-ci cümləmiz. İndi isə 10-cu testimizin izahına baxırıq. No as of news programs on TV. Eee nöqtələrdən əvvəl e, programs, news programs, xəbər proqramları işlənir və bu cümlədə proqram cəmdə bir neçə isim gələrsə, e, xəbər ikinci isimlə, yəni sonuncu isimlə uzlaşır əsas məna daşı, yəni isim sonuncu olur. Xəbər proqramları, proqramlar cəmdə olduğu üçün demək ki, xəbər də cəmdə qoyulur. Ona görə cavab has və Buz variantlarını çıxarıq. Cavab 2, were shown və 4-cü have been shown olan variantlardır. İndi isə 11-ci testimizə baxaq. Choose a correct modal verb, düzgün modal feili seçin. E, modal feili seçmək üçün əvvəlcə nöqtələrdən sonra gələn feilin, e, feili təyin etməli feilimiz tulsuz yazılmış feildir. Ona görə B variantında ought e, modal feilini tırıx, çünki ought to ilə işlənən modal feildir. Y variantı da yanlış quruluşdur çünki must modal feili, yəni modal feillərin özlərindən sonra to işlətmək olmaz. A variantında have to işlətmək olmaz. On qeyd etdim ki, have to must modal feilinin ekvivalentidir və öz sualının inkarını düzəldə bilməyən yeganə modal feildir. Burada isə not inkar hissəciyi qəbul edib, demək ki, yanlışdır. Və cavab C və D variantları arasında qalırıq və Bir təsdiq və bir inkar formamız olduğu üçün cümləni mütləq tərcümə etməliyik. Ted, you show your hands before every meal. Sən hər, hər sən hər yeməkdən sonra əllərini yumalsan demək cavab olur C variantı. D variantında isə deyir ki, sən gərəg əllərini yumamasan, deməli bu variant məna ca yanlışdır. 12-ci testimizə baxırıq. Makeup sentence düzgün quruluş cümləni düzgün formada qurmaq lazımdır hər dəfə qeyd etdiyim ki, mən yenə qeyd edirəm, makeup sentence testlərini yanlış yazmamaq üçün mütləq bütün variantlardakı sıralamanı öz önünə yazırsınız. Biz də burada yazdıq və cümlədən belə bir forma yarandı. It was too boring to watch a movie. Məni deyir ki, film izləmək, filmi izləmək çox darıxdırıcı idi, demək Burda quruluşca bu forma daha uyğun olur. Mütləq xəbər, tamamlılıq və digər nitq hissələri ardardır, -arda düzülməli idi və bu cümlə düzgündür. İndi isə 13-cü testimizin izahına baxırıq. Testdə yazılıb: "Choose the line of plural nouns." Cəm isimlər sırasını seçin. Cəm isimlər sırasını seçmək üçün əvvəlcə bütün variantları uğuruyuq gees cəmdə qazlar deməkdir. Gues, gees yəni cəmlik bildirir. Lakin ox öküz öküz ismi təkdə olan isimdir. Cəmisi isə oxsundur. Deməli A variantı yanlışdır. B variantında teeth, toos isminin cəm formasıdır. Dişlər deməkdir. Deməli birinci sözümüz düzdür. Ox isə oxsun isə öküzlər isminin cəm formasıdır. Ox, oxsun. Deməli B variantı düzgündür. C variantında pens qələmlər, child isə e, uşaq deməkdir, təkdədir, yanlışdır. D variantında children uşaqlar e, cəmdədir, lakin city ismi təkdədir, deməli bu variant yanlışdır, cavab olur B variantı. İndi isə 14-cü testimizə baxırıq. Choose the correct definition, düzgün definitionları, yəni mənaları seçin. 1-ci e, e, artıq biz burada hazır formanı qeyd etmişik. Almost ə, əsasən, yəni az qala bu formada tam olmayaraq deməkdir. E, və önündə not quvayət tamamilə olmayan, yəni e, bir şeyin miqdarının çoxluğunu bildirən sözümüzdür. Deməli, almost not quite deməkdir. Aside kənar, yəni to one side digər tərəf deməkdir. Certainly müəyyən olunan bir şeyə deyilir və bu zaman Without doubt şübhəsiz deməkdir və certainly definition mənasına görə without doubt deməkdir. Deməli burada quruluşlar 1A, 2C və 3B formasında düzənləli idi. Videomuzu izlədiyiniz üçün hər birinizə təşəkkürlər. Növbəti videolarımızdan və imtahanlarda düşən suallardan və mövzulardan xəbərdar olmaq üçün videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın. Sağ olun.